Birinci Qarabağ müharibəsi əlillərində bir dəfəlik ödəmənin verilməsinə başlanılıb. Nazirlər Kabinetindən verilən məlumata görə bir dəfəlik ödəmə 1997-ci il avqustun 2-sinə dəyə olan xidmət dövründə Azərbaycanın ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar hərbi xidmət vəzifələrini yerinə yetirərkən və ya həqiqi hərbi xidmət dövründə xəsarət alması və ya xəstələnməsi nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara, daxili işlər orqanlarının əməkdaşlarına və ya onların vərəsələrinə verilir. Ödəmənin məbləği birinci dərəcə əlilliyə görə 8800 manat, ikinci dərəcə əlilliyə görə 6600 manat, üçüncü dərəcə əlilliyə görə 4400 manat təşkil edir.